Xəbər verdiyimiz kimi, ötən gün müğənni Şəbnəm Doğuzlu Yaşıl Teatrda konsert proqramı ilə çıxış edib. Oxuaz xəbər verir ki, onu dinləməyə gələnlər arasında xalq artisti Mələkə Əsədova ilə qızı Gülər də olub. Lakin Gülərin kameraların obyektivinə tuş gələn görüntüləri bir mənalı qarşılanmayıb. Belə ki, onun narazı siması və konserti qulaqlıqda izləməsi sosial şəbəkədə müzakirə mövzusuna çevrilib. İstifadəçilər Gülərin konsertdə zorla gətirildiyini, həvəssiz olduğunu yazıblar. Qeyd edək ki, ötən gündən Şəbnəmin səhnəyə motosikletlə çıxması və geyimi də müzakirə olunan mövzular sırasındadır.